Fermerlərə subsidiyaların elektron qaydada verilməsini nəzərdə tutan elektron kənd təsərrüfatı informasiya sisteminin tətbiqi ilə bağlı Biləsuvarda toplantı keçirildi. Kənd təsərrüfatı naziri İnam Kərimov bildirdi ki, Azərbaycan prezidenti İlham Əliyevin yürütdüyü siyasət nəticəsində iqtisadiyyatın digər sahələri kimi aqrar sahə də keyfiyyətcə yeni inkişaf mərhələsinə qədəm qoyub. Ölkədə aqrar sahə qeyri-neft sektorunun ən aparıcı sahəsi elan edilib. Həyata keçirilən aqrar islahatlar kənd təsərrüfatının daha da inkişafını nəzərdə tutur və bu məqsədlə dövlət tərəfindən çox böyük dəstək tədbirləri həyata keçirilir. Dövlət başçısının qəbul etdiyi qərarlar, imzaladığı fərman və sərəncamlar ölkə iqtisadiyyatının, o cümlədən aqrar sektorun davamlı inkişafına real zəmin yaradır. Nazir dedi ki, Kənd Təsərrüfatı Nazirliyi öz fəaliyyətini fermerlərə yaxınlıq, düzgün idarəçilik və innovasiyaların tətbiqi prinsiplərinə əsasən qurub və elektron kənd təsərrüfatı informasiya sistemi bu üç prinsipi özündə birləşdirən innovativ bir təşəbbüsdür. Bu təşəbbüsün irəli sürülməsində məqsəd aqrar xidmətlərin fermerlərə əlçatanlığını və bu xidmətlərin göstərilməsində şəffaflığı təmin etməkdir. Fermerlər elektron kənd təsərrüfatı informasiya sistemindən subsidiya, toxum, gübrə almaqla yanaşı, öz məhsullarını satmaq üçün də istifadə edə biləcəklər. Bugünə kimi 34 rayonda belə görülüş keçirilmişdir və artıq bildirmək istəyirəm ki, 410 minə yaxın fermerimiz artıq qeydiyyatdan keçmişdir. Və bu qeydiyyatdan keçmək artıq birinci prosesdir. Yəni, siz də məlumatlı olun ki, birinci növbədə, yəni dövlətin verdiyi subsidiya almaq üçün fermerlərimiz ilk növbədə qeydiyyatdan keçməlidirlər, yəni öz şəxsi kabinetlərini yaratmalıdırlar. Amma bu subsidiyanın əldə edilməsi üçün bəs eləmir. Bu birinci mərhələdir. İkinci mərhələdə isə fermerlərimiz öz əkinlərini bəyan etməlidirlər. Yəni bəyan etməlidirlər ki, mənim nə qədər torpağımda mən hansı bitkini 2020-ci il üçün əkməyi planlaşdırıram. Yalnız bundan sonra fermerlərimiz dövlət tərəfindən verilən subsidiyanı əldə edə biləcəkdir. Və çox sevindirici aldı ki, artıq 190 minə yaxın fermerimiz öz bəyanlarını edibdir, amma vaxtımız məhduddur. Qeyd edək ki, 2020-ci ildən aqrar subsidiyalar məhz elektron sistem üzərindən, elektron kənd təsərrüfatı informasiya sistemi vasitəsilə fermerlərin bəyanları əsasında veriləcək.